Növbəti reportaj Azərqold Qapalı Səhmdar Cəmiyyətinin Daşkəsən rayonundakı Covdar Qızıl mədənindəndir. Fəaliyyət göstərdiyi təxminən bir il ərzində cəmiyyət ilk ixracdan 35 milyon manat gəlir götürüb. Qiymətli metal xasilatı necə həyata keçirilir? Reportajı izləyək. Yüzillərdir qızıl maddi zənginlik, qüdrət və hökümranlıq simvolu hesab edilir. Dünyada qiymətsiz olan hər şey qızıla bərabər tutulur. Qızıl ürək, qızıl illər, qızıl qaydalar. Azərbaycanda isə elə bir yer var ki, ora qızıl dağlar adlanır. Bura Daşkəsən də öz zəngin filis yataqları ilə məşhur diyarımız. Məhz burada dünyanın ən müasir qızıl mədəni fəaliyyət göstərir. Covdar adı verilən müəssisə Prezident İlham Əliyevin sərəncamı ilə təsis olunan Azərqold Qapalı Səhmdar Cəmiyyətinin təhvil aldığı 6 saziş sahəsindən biridir. 2016-cı ildə cəmiyyətin nizamnaması təsdiq olundu. Bu nizamnamə ilə Azərqold Qapalı Səhmdar Cəmiyyətinə əlvan metal filizi yataqlarının öyrənilməsi, tədqiqi, işlənməsi, idarə olunması, bu sahədə yeni texnologiyaların tətbiqi, maddi texniki bazanın təkmilləşdirilməsi, habelə bu sahə ilə bağlı digər işlərin görülməsi həvalə olunur. Aktiv işlərə Covdar filiz emalı sahəsindən başlanılıb. Görüntülər hər hansı müharibə bölgəsindən deyil, filiz yataqlarından da partlayış nəticəsində əldə olunan qaya parçaları emaldan sonra qiymətli metala çevrilir. Bu proses isə olduqca mürəkkəbdir. Filiz əvvəlcə istehsal sahəsinin qırma ələmə ərazisinə daşınır. Qırıcı sahə yarım avtomatlaşdırılmış sistemlə 24 saat fəaliyyət göstərir. Sahədə filizlər 4 mərhələdə xırdalanır və 2 mərhələdə ələnir. Gördüyünüz qırıcı sahədə saatda 180 ton 8 mm ölçüsündə filiz xırdalanır. Topa qələbiləşdirmə sahəsində xırdalanaraq aqlomerasiya olunan filizin üzərinə damcı və çiləyici üsulla kimyəvi məhlul səpilir. Daha sonra bu məhlul xırdalanan filizin tərkibində drenaj sistemi vasitəsilə qızıl hovuzuna tökülür. Qızıl hovuzunda toplanmış məhlul nasoslar vasitəsilə qızıl emalı zavoduna ötürülür. Daha sonra isə zavodda adsorpsiya və desorpsiya prosesindən keçirilir. Qeyd olunan proseslərin sonunda qızıl-gümüş tərkibli xəlitələr tökülür. Qızıl-gümüş tərkibli xəlitələrin tökülməsi üçün zavodda ən son texnologiyalar tətbiq olunur. Müxtəlif mərhələlərdən keçən əməliyyat dünya standartlarına tam uyğun aparılır. Çavdar qızıl madeni dünya standartlarına uyğun modellərlə Azərbaycanlı mütəxəssis jeoloqlar tərəfindən fəaliyyətlər göstərməkdədir. Digər ölkələrdə mən çalışdığımda orada değişik ülkelerden gelen bir kadro var iken burada ise genç olmalarına rağmen tecrübeli, dinamik, araştırmacı ve yeni teknolojileri takip eden bir kadroya sahiptir şu anda Azergold. Bu da yine Azerbaycan'ın gücünü göstermektedir. Belə müasir və peşəkar imkanlara malik mədəndən götürülən nümunələrin qızıl və gümüş tərkibinin analizləri birbaşa istehsal sahəsində qurulan laboratoriya və metallurji tədqiqatlar şöbəsində aparılır. Analizlərin nəticəsinə görə geoloqlar tərəfindən mədən sahəsində qızıl ehtiyatı hesablanır və həmin sahə partlatılaraq xırdalayıcı sahəyə daşınır. Xırdalayıcıya gələn filiz nümunəsi xırdalandıqdan sonra yenidən nümunə götürülür və yenə balans qurmaq üçün qızıl və gümüş təyini aparılır. Növbəti missiyada laboratoriya və metallurji tədqiqatlar şöbəsinin üzərinə düşür. Bura mədəndən gələn bütün nümunələrin analizlərinin nəticələri bir daha yoxlanılır və son nəticə təsdiq edilir. Bu yoxlamalar bütün standartlara uyğun həyata keçirilir. Bizim laboratoriyada məhz atomik absorpsiyon cihazı vasitəsilə filizlərin tərkibində olan qızıl, gümüş, mis, sink metalları katod lampaları vasitəsilə müəyyən olunur. Gələn nümunələri metal halına salırıq. Metal halına saldıqdan sonra onları məhlul səviyyəsinə çevirdikdən sonra məhz atomik absorpsiyon cihazı vasitəsilə yoxlayırıq. Covdar mədəninin fəaliyyətə başlaması nəticəsində yaxın ərazilərdə yerləşən yaşayış məntəqələrinin infrastrukturu da inkişaf edir. Yollar çəkilib, xidmət sahələri yaradılıb, sakinlərin məşğulluğu təmin olunub. Daşkəsən rayonunun Quşu kəndində yaşayıram. Ümumiyyətcə kənddən burada 50-yə yaxın adam işləyir. Bu adamlardan əvvəlcə heç biri demək olar ki, başqa bir iş yerləri yox idi. Sağ olsun,
devletimizin başlı prezidentimize minnettarız ki bizi iş yerine açtılar. Bu cemaat gelip özleri için burada çörek pulu kazanıp ailelerini saklayabilirler, dolandırabilirler. 24 saat fəaliyyət göstərən Çovdar Qızıl Mədənində 400-ə yaxın işçi çalışır. Onlar 3 ulduzlu otel səviyyəsində yaradılan yataxananın xidmətindən istifadə edirlər. Üstəlik, yüksək əmək qalır, gün ərzində 3 dəfə pulsuz yeməklə təmin olunurlar. Çox razıyıq, aşbaz işləyirəm, yaxşı yeməklər pişiririk, fəhlələrimiz də gəlir, yiyir. Allah prezidentimizin canını sağ eləsin ki, bu iş yerlərini açıb, biz də işləyirik. Bu cür şəraitin müqabilində isə hər kəs həvəslə çalışır. İlin sonuna qədər mədəndə qızıl və gümüş tərkibli 3 tona yaxın xəlitə istehsal olunması planlaşdırılır. Bütün bunlar isə ölkəmizdə qeyri-neft sektorunun dinamik inkişafının təminatına zəmanətdir. Günel Feyzullayeva, Əhməd Qədiroğlu, Səbuh İbrahimov, Xəbərlər.